Kombinzonu əyinə geyindin, kaskanı başına qoydun, əlcəklərini geyindin və avtomobilə əyləşib o remenləri sıxıb start xəttində dayananda və svetoforun o işıqlarına baxanda artıq o həyəcan, o adrenalin, yəni onu mən sizə sözlə bəlkə də başa sala bilmərəm, onu yaşamaq lazımdır. Fərid Quliyev artıq 6 ildir ki, hər dəfə sükan arxasına əyləşib yüksək sürətlə sərt döngələrdə manevrlər edir. Müsahibim deyir ki, avtomobil idman növlərinə böyük maraq olub. Günlərin birində özünü bu sahədə sınamaq qərarına gəlir. Bakıda keçirilən drift çempionatını fürsət bilən pilot yarışlara qatılır. Burada göstərdiyi nəticələrdən ruhlanan Quliyev peşəkarlığını daha da artırmaq üçün məşqlərə başlayır. Drift idmanından əvvəl mən avtomobil yarışlarında çox iştirak etmişəm. Məsəl üçün, bunlardan ilk olaraq kartingdən başlamışam, sonra offroadla məşğul olmuşam yolsuzluq hərəkatlarında və 2017-ci ildə bu idman növünə olan həvəsin haqqında danışıram. 2017-ci ildə Azərbaycanda ilk drift çempionatı keçirilirdi. BMW Klub Azərbaycanın təşkil etdiyi drift çempionatı idi. Mən də ora qatıldım, belə deyim, öz stok maşınımla, yəni gündəlik sürdüyüm maşınla qatıldım və özümdə olan bu driftə olan potensialı gördükdən sonra bu idman növünü daha da professional şəkildə məşğul olmağa başladım. Yaponiyada yaranan drift tezliklə Amerika və Avropa ölkələrində də məşhurlaşır. Son illərdə ölkəmizdə də avtomobil idmanının bu növünə böyük maraq hiss olunur. Gənclər peşəkar pilot olmaq üçün həvəs göstərirlər. Xüsusilə Formula 1 yarışlarının Bakıda keçirilməsi driftin inkişafına da təkan verir. Peşəkar pilot küçələrdə şəxsi avtomobilləri ilə təhlükəli manevrlər edən gənclərə də səsləndi. Onları treklərə dəvət etdi. Ümumiyyətlə drift etmək o demək deyil ki, avtomobili yan üstə sürdün, sən bunu bacarırsan, ümumiyyətlə drift etmək bu bir avtomobil idmanıdır, bu bir sürücülük mədəniyyətidir. Bildiyiniz kimi bizim gənclərimiz var, hansı ki şəhərimizin küçələrində öz bacarıqlarını nümayiş etdirmək istəyirlər, həvəskardırlar. Bizim də bu idman növünü inkişaf etdirmək də məqsədimiz bizim gənclərimizi şəhərimizin küçələrində deyil, müəyyən bağlı ərazilərdə, müəyyən treklərdə öz necə deyim, bacarıqlarını üzə çıxartmaq və bu işdən professionalcasına məşğul olmaqdır. Sərt döngələrdə pilotların etibarlı dostu olan drift avtomobilləri digərlərindən bir sıra xüsusiyyətlərinə görə fərqlənir. Mexaniklər bu nəqliyyat vasitələrini hazırlayarkən əsas sükan arxasında əyləşən şəxsin təhlükəsizliyinə diqqət edirlər. Yarış zamanı hər hansı arzu olunmaz hadisə yaşanarsa, idarəçinin xilas olması üçün vasitələrin olması mühüm amil hesab edilir. Bu avtomobillər yan üstə hərəkətdə olur, bildiyiniz kimi. Bunun askı sistemi tam driftə uyğun belə deyim, detallarla təchiz olunmuşdur. Arxa körpüsü 100%-lıq blok olunmuşdur. Ondan sonra maşın tam olaraq yüngülləşdirilmişdir. Belə deyim, ön kapot hissəsi olsun, qapı hissəsi olsun, yan qanadları olsun, bagaj hissəsi olsun tam olaraq yüngülləşdirilmişdir. Drift karın xarici detalları ilə yanaşı salonu da fərqli quruluşda hazırlanır. Burada əsas amil sürücünün təhlükəsizliyi ilə yanaşı həm də rahatlığıdır. Yarış zamanı yüksək sürətlə döngələrə girən avtomobildə silkələnmə çox olduğundan pilotun idarə etməyə hakim olması üçün kəmərlərdən istifadə və əyləcin əl çatan olması vacibdir. İdman üslublu oturacaqlardan istifadə olunmuşdur. Sürücünün təhlükəsizliyi üçün sertifikatlı remenlərdən istifadə olunur, kəmərlərdən. Və onu da nəzərinizə çatdırım ki, hər bir drift avtomobili onu idarə edən pilotun ölçülərinə görə yığılır. Ondan sonra burada bildiyimiz sürətlər qutusudur. Bu əl əyləcidir, bunu drift vaxtı bundan istifadə edirsən. Beynəlxalq yarışlarda ölkəmizi təmsil edən pilot Quliyev deyir ki, qonşu ölkələrdə olduğu kimi bizdə də treklərin sayının artırılması və məharətli gənclərin üzə çıxarılması üçün şəraitin yaradılması arzu olunandır.